Hələ başlamamış söndəşkimiz. Taleyin uğursuz yoluna gəldik. Bizə kim qarğadı? Söndü bəxtimiz. Günahkar kim oldu? Bu çağa gəldik. Çöktü sevgimizin üst sütunları. Uçtu eşkimizin hörgü divarı. Tuttu qəlbimizin şah damarları. Məhəbbət yolunda bu hala gəldik. Küstürdü dünyanın özünə bizi. Axtardıq, tapmadıq öz eşqimizi. Şeytan da astarı, mələkdi üzü. Eşqi anlamayan zamana gəldik. Söndü ürəklərdə yanan çıraqlar. Göylərə yüksəldi amanlar, ahlar. Sustu könüllərdə arzu xəyallar. Biz hardan başladık? Hayana geldik. Seni tay bilirdim. Güneşe, aya. Başka güzelleri salmazdım saya. Toy büsat vaxtını salmışdım yaya. Təqvimi dəyişdi. Cümana gəldik. Bəsdir. Eşq yolunda yandına qardaş. Hər gün o gözəli andına qardaş. Gedəndən, gələndən sorduna qardaş. Zülfüqar, axır ki, haq yola gəldik. Axır ki, haq yola gəldik.